Dövlət pul da veririk. İsmayıllı rayon rəhbərliyi vətəndaşlarla görüş keçirib. Görüşdə sakinləri narahat edən məsələlər dinlənilib. Müxtəlif qurumların rəhbərlərinin də iştirak etdiyi görüşdə səsləndirilən müraciətlərə əsasən sosial müavinətlər, yeni iş yerlərinin açılması, istilik və digər məsələlərlə bağlı olub. Hər bir vətəndaş fərdi şəkildə dinlənilib. Görüşdə səsləndirilən problemlərin həll edilməsi barədə müvafiq qurum rəhbərlərinə tapşırıqlar verilib. Daha günü 20 manatdan, 25 manatdan aşağı işler. Magazinde borcumuz var, açayız.